Rusya qoşunları Ukraynanın Energoda şəhərini tərk edib. Şəhərdə bütün hakimiyyət orqanlarına nəzarət bərpa olunub. Yerli hökumətin başçısı yerindədir. Bu barədə Zaporojye vilayət hərbi administrasiyasının sədri Aleksandr Starov məlumat verib. Stat: Bugün Melitopolda böyük miting gördük. İnsanlar hökumət yönlü mövqelerini nümayiş etdirirdilər. Energodarda da hər şey qaydasındadır. Statın sonu. Starov həmçinin əlavə edib ki, ötən gecə Energodarda bəzi rus hərbçilər tərəfindən qarət faktları qeydə alınıb. Stat: Orada hər şey qarət olundu. Ya telefon üçün öldürdülər, ya notbukları oğurladılar. Çöldə notbukun nə üçün lazım olduğu heç də aydın deyil. Statın sonu. Qeyd edək ki, Zaporojye AES-də vəziyyətlə bağlı hələlik məlumat verilmir.